Bağrovun ifasında alem gözəl, həyat gözəl mənasına çıxdım və bir anlıq o fikrin təsdiqinə vardım ki, həqiqətən də alem gözəldi, həqiqətən də həyat gözəldi, ölkəmiz, vətənimiz gözəldi, dilimiz gözəldi, musiqisimiz gözəldi. Ümumiyyətlə, həyatda hər şey gözəldi, yəni yalnız və yalnız həyata gözəl gözlərdən baxmaq lazımdır ki, bu gözəlliyi anlayasan. Və belə bir gözəl vətəndə, belə bir gözəl məmləkətdə yaşayırıq. Buna da şükr etmək lazımdır. Bütün dünya azərbaycanlılarına buradan salam olsun deyirik. Bilirik ki, böyük bir həsrətlə, böyük bir özləmlə bizə baxırlar, bizi izləyirlər. Biz də çalışırıq ki, hər zaman sizin istədiyiniz ifaçılar səslənsin və onların ifası ilə siz bir anlıq vətənə səyahət edəsiniz. Və əziz tamaşaçılarımız, bugün elə bir tarixdir ki, bunu vurğulamaq məncə hər bir Azərbaycanlı borcudur. Çünki Azərbaycanı böyük ürəklə sevən, böyük Azərbaycanı geniş ürəklə sevən bir insanın, böyük Azərbaycanlının doğum günüdür və Məmməd Əmin Rəsulzadənin doğum günüdür və Allah ona rəhmət eləsin, ruhu şad olsun. Bu günlərdə oradan da vətənimiz gözəldir, müstəqildir və necə deyilmişdirsə, bir kərə yüksələn bayraq bir daha enməz. Emir qoymayacaq da ensin. Və daim ucalış arzusuyla biz musiqili proqramımıza başlayırıq. Bir gözəl musiqi ilə, gözəl musiqiçi ilə efirimizi açıq elan edirik. Beləliklə, qarşılayın qonağımız Zaur Əmir Aslanov. Gözəl Bakı göz bəbəyim paytaxtım sanır, şəhərim öz zəfərim öz baxtım sanır. Sən sənə yatım, qolum qanadım, şöhrətim şanım Azərbaycan. Qəlbimdə qaynar, qızılcan çaylar, şöhrətim şanım Azərbaycan. La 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 la
Hasreti beyle sen geçer sen geçer. Hasreti kalbimi yandırır ay bele. Al gözü beyle sen geçer sen geçer. Hasreti kalbimi yandırır ay bele. Sübeyde ben sana yalvarıram. Derdine eyvah ey sarıldım gel bana yalvarıram. Ala gözüme ben sana yalvarıram. Derdine eyvah ey sarıldım gel bana yalvarıram. Почему же тогда ты со мною всегда? Почему же во сне ты приходишь ко мне? Улыбаешься мне по ночам в тишине. За мною по пятам ты идешь. Какое нет, не в этом беда, что со мной Зибейда ты рассталась. Вся беда лишь в одном, том, что сердце мое ты осталась. Так уйди же сама из него, Зибейда, не знаю. Но уйди же сама без письма, без следа, умоляю. Bravo, zarsandırım seni. Buyur eyleş. Bu mekan sana doğmadır. Artık neçinci defa da bir yerdeyik. Burada ikinci defa. Yok, çoktu. Kerim'le de. Yok, ancak senden. Ayaz'la da. Ancak senden. Niye? Yaxşı, niye sen soruşmayayım? Herhalde hoş gelmişsin sağ ol. İki koçun başı bir kazanda kaynamış. O da düzdü. Bəzən də qaynayır və nəticədə xarş alırım, biz proqram hazırlayıq. Bizimlə bir yerdə Zaur tək deyil və onu müşahidə edir retro qrupu. Düz dedin mi? Retro ansambl. Bayaqdan demişəm ki, qrup deyəmiyim, ansambl deyim. Amma... Bəli, retro klub deyək. Musiqiçiyə bir təqdim edəcəksən mi? Hə, mütləq. Musiqiçilər mənə çox yaxın insanlardır. Hamısı belə deyək ki, belə... Aramızda 2-3 metr məsələ var, razıyam. Mənə də ya, operatorlarımızı da yaxın. Bir yerdə, yəni, işimiz də bir yerdədir, yəni, amma ki, belə də yaxşı dost münasibəti var. Sənin ansamblındır. Bəli, bəli. Emin Qarmonda, çox gözəl dostumuz, gözəl musiqiçi, Rəşad qardaşımız. Sintizatorda. Klavişi, bəli. Sintizator pis sözdür, niyə demirsə çox sintizator? Çox pis sözdür. Niyə? Pərviz, nəfəs alətləri, yəni, çox gözəl musiqiçidir, profesional. Rauf qardaşımız, zərb alətlərində. Eyvazı hamı tanıyır. Hansı alətdədir? Udarnikda. O, bizi zərb alətləri elmləri doxdurdu. Vasif, sintizatorda. Klavişnikimiz, bəli. Və Nəbi qardaşımız Tarda. Elə ondan başlayın, niyə sintizator pis sözdür ki, Zaur?
Çok uzundu. Ona göre. Eşk olsun. Ben bildiğime göre Zahra Emre Aslanova'nın instrumental grubu bir instrumental parça başlamıştı evvelde. Bebe. Ne? Bebe. Bebe adlanırdı. Bəli, bəli, bebe. Bebe nedir? Blackberry? Yok. Bebe, bura Bakıdır. Yok. Ne mena verir? Bebe başa salınır. Başka bir tane de mənası var, onu da dene. Aa, doğrudan mı mənası? Ya zarafat eyrəm. Sağır, ben seni edepli bir insan bilirim. İnanmıram ki o mənanı nezaret etsin. Yok, ben pis mənim. Hiç öyle şey. Suyun lalakanı, damın yere bakanı. Neyse, o instrumental parçayla başlayaq. Zahar da bir nefesini dersin. Ve sonra geçen geçen isti isti kaynar kaynar sohbetlerimiz olacak. Akıbetiniz xeyir. Buyurun. Play. Thank you.
Bəli, minnətdarıq, retro ansamblı. Niyəsə Astor Piazzolla sözünü eşitdən kimi Emin mənə belə baxdı. Qardaş, mən musiqi informasiyası yalnız Elza və Rəqsan ilə məhdudlaşan aparıcılardan deyirəm. Yəni, bunu da biləsən, bunu Zahar yaxşı bilir. Zahar, super musiqilər eşitdi verişin əvvəlindən. Birinci, Tofiq Quliyevin musiqilərinin ibarət populi səsləndi. Daha sonra Astor Piazzolla yeri gəlmiş, yəni dünyada analoğu olmayan bir haldır ki, yalnız və yalnız bizim musiqiçilər Astor Piazzolla'nı tarla ifa edir. Və bu da bir gözəllikdir, bunun üçün də təşəkkürlər. Zahar Əmiraslan yaradıcına nəzər salsa, hiss olunur ki, öz dünyası var. Digər musiqi dünyalarına, digər ifaçıların musiqi dünyalarına kəsişməyən, qarışmayan, oxşamayan fərqli istiqamətin var. Və bu istiqamətlə belə bala-balada gedirsən. Təki getdiyin son həmin o nöqtə zirvə olsun və inşallah elə onu da nəzərdə tutmuşsan. Zahar, son günlər ərzində biz bildik ki, sən Avrovision mahnı müsabiqəsinin seçimlərinə qoşulmuşsan. Bəli. Yəni, tam səmmiyyətlə inanırdın ki, səni göndərəcəklər. Yox, yox. Ona görə getməmişdim. Əminiyyət vardı mı özündə, ürəyində? Yox. Sadəcə olaraq. Səni ora çıxaran nə idi? Məni ora çıxaran özümə sübut etmək idi ki, yəni çoxdandır yaradıcılıq... Müsabiqələr. Yox, çoxdandır müsabiqə həyatı yaşamamışdım və o 5 gün ərzində mən çox ciddi oldum, məsuliyyətli oldum və mən özümdə bir... Qüvvət hiss eləmək üçün, özümdə bir müsbət enerji özümə qəbul etmək üçün iştirak elədim o müsabiqədə və özümə sübut elədim ki, mən istədiyim vaxtda özümü formaya qaytara bilərəm. Amma sən bildin mənim sualımın məqsədi nədir? Yəni, Zahar Əmiraslanov bəlli bir repertuarı, bəlli bir popülarlığı olan bir insandır. Və hansısa bir müsabiqə gedərkən, orada heç tanınmayan bir insana məğlub olmaq qorxusu var həmişə. Yox, orada o insana məğlubiyyət o insana olmadı. Onun maddiyyatına oldu məğlubiyyət, sadəcə olaraq. Razısan mı, həmin həftənin qalibi Arzu xanımı, deyirsən, Arzu İsmailova. Bəli. Yəni, ona... Mən ona məğlub olmadım. Sənin yox, onun keçməyi ilə razısan mı? Səmimidir, xayətlə. Niyə də yox. Doğrudan. Çox xoşuma gəlir onun ifası. Tam səmimi deyirəm. Tək ki, Allah yolunu açıq eləsin. Yəni, 17 yaşı olan insan üçün, qız üçün çox gözəl ifaçıdır. Yəni, mən özüm çox bəyənim. Onun da çox gözəl anası var idi, səmimi. Yəni, onu tərbiyə eləyən insan, mən ona təşəkkür eləyirəm. Çox yaxşı insan idi, çox yaxşı qız idi. Bəs qalib olacaq və bir zərrə qədər də olsun inamın vardır mı? Düşünürdüm ki, bax, söhbət bu turdan gitmir. Avrovision-a gedə bilmək şansını necə qiymətləndirirsən? Zahar Əmiraslanovun Avrovision-a getmək şansı yoxdur. Məhz bu il yox. Amma ümumiyyətlə ola bilər. Müəyyən səbəblərdən. Müəyyən səbəblərdən, yaxşı səbəblər açdı. Ümumiyyətlə ola bilər. Yəni, bu inan var səndə. Yəni, mən onu 5 gün ərzində göstərdim və bütün interneti də açsaq və bütün pressədə mənim haqqımda çox müsbət fikirlər söyləyib. Təşəkkür edirəm. Gözəl odzivlər var. Yəni, yox, mən ifaçı olaraq demirəm. Yəni, məhz Avrovision-a yaraşıb-yaraşmamağım, burada mən onu sübut elədim. Maraqlıdır, bəs əgər belə başqa cür olsaydı hər şey, sən orada olsaydın, Avrovision-da Azərbaycanı nə tipli mahnı ilə təmsil edərdin, Zahar? İnanırsınız, heç ağlıma belə gətirə bilmirəm ki, nə tipli ola bilər, çünki... Ötən il Fransanın təmsilçisi xatırlayırsan. Hə, vokal, klasik vokal. Çox gözəl oxuyurdu, çox gözəl oxuyurdu. Azərbaycan bu janrdan təmsil oluna bilərmi? Nə dərəcədə doğrular? Mən düşünürəm, yox. Azərbaycan cəngi, qəhrəmanlıq, muğam, belə janrda olsa daha gözəl olur. Onun popla qarışıqdan gedirsən. Bəli, popla, jazz folk deyək. Ümumiyyətlə qəşən qız olmalı, qısa ətək geyilməlidir. Çox mütləq. Ümumiyyətlə, bu bizim günahımız deyil. Yəni, bu Avrovision-ın bəlli bir qanunu var da. Kalamira-ya baxın, Ani Lorak-a baxın, Hadisə-ya baxın. Baxmayın, baxmayın. Yox, baxın. Format artıq bəllidir ki, bu yalnız-yalnız pop səhnəsində çevrilir. Digər janrda musiqilər də olur, onlar da uğur qazanmır. Yox, doğrudan mən düşünürəm ki, biz bu il inşallah partladacaq bütün dünyanı. Biz keçər partladdıq. Yox, bu il bütün dünyanı. Mən çox əsəbləşirdim. Mən dünyanın 17 ölkəsində olmuşam. Müəyyən yerlərdə var idi ki, mən orada Azərbaycanın adını çəkəndə tanımırdılar, bəli. Amma bu il biz onları məcbur, keçən il biz onları məcbur elədik ki, siz artıq bilməlisiniz Azərbaycanı, sizin borcunuzdur bunu bilmək, hamı da onu biləcək inşallah. İddialı danışır, mən zövq alıram iddialı insanlardan. Mən fəxr edirəm ki, doğrudan ki, biz bu il inşallah sübut eləyəcək bütün dünyaya və partladacaq, sübut eləmək yox, bütün dünyaya... Səs alacaq inşallah. Allah qoysa. Zahar, sənin öz cari fəaliyyətin var. Bu dəqiqə günüvü, gündəmivi alan işlərin var. Kliplərinin biri ləngiyir. Yoxsa artıq hazır oldu o? Hansı?
Hansı bir klip kalmakla özleşmişti? Rejissör tam sen istediğini vermemişti. Neyse böyle bir şey baş vermişti mi? Hayır. Ben Zahra Mersanov yazmıştım. Nedavolun klipi neyse böyle bir şey. Nedavolun yok hiç öyle şey olmayıp. Benim çekildi o klip. Senin sevdiğin çok güzel bir eser. Gendel'in Leşek Yopiyangas'ına Ceyhun Kerimov'un klipi. Ceyhun Kerimov çok güzel bir klip çekti. Çok yakın. Hazır oldu. Çoktan hazırdı o klip. Bas niye çıkarmışsınız ha? Sadece olarak Azerbaycan telefilm mekanında klip saatleri böyle de Gendel'in seslenebileceği klip saatleri yok. Niye yoktu var. Sadece olarak yani doğru mu olur Nazan Hanım'la Elariz Bey'in kliplerinin ortasında Gendel'in müziği seslensin? Yok doğru olmaz, bu haksızlık olur onlara karşı. Yok yani hiç kim boktana taş atmıyor da sırf müziği siyasetle gelir. Ne Limonka? Bilmirəm ne atırsan ne atmırsan. Herkes sevirəm, herkese hürmetim var. Ben de. Qonaqlarımız sadece bir mənalı yanaşmırlar. Söhbət sədən getirmiş. Yok, ben qonaq değilim ki. Ben nasıl? Bugün bir işimizin qonağı Zahra Mirasanovdur. Bak bu belə deyib də, bu salamlaşma prosesidir. Amma bilirsiniz ki solo verilişinin əsas ünsiyyət dili musiqidir. Musiqi dilində danışıq və sizə canlı musiqi təqdim edirik. Soruşsam ki Zahra Mirasanov bugün nə hazırlayıb, cavab bunu alacağım. Zahra Mirasanov bugün nə hazırlamayıb ki? Yəni müxtəlif ölkələrin müxtəlif musiqi ənənələrini burada göstərir. Çünki onu göstərə biləcək ifaçıdır. Və bütün bunlar hamısı bir qədər sonra qulağıma söz gəldi. Jamaika mı olacak diye sen? İsteyirəm Jamaika. Robertino Laretti'den Jamaika mı olacak? Bence bunu kaçırmak olmaz. Redaktorımız tələsməsin. Ben bilirəm ki reklama geçirik. Reklamlar. Yok. Jamaika. Jamaica, Jamaica. Quando mi sembrava di bruciare sotto il tuo bel sole ardente, sai che mi potevo dissetare presso l'acqua di una fonte. Ma come potrò dissetare l'assuro di questo mio cuore che dalla passione d'amore sento bruciare. Jamaica, Jamaica, t'ho lasciato un giorno per sfuggire la sua bocca inaridita. Oggi tu mi vedi ritornare come un'anima pentita. Quel volto di mistica donna, quegli occhi di finta Madonna, che tutto tradisce ed inganna, non so scordare. Jamaica, Jamaica, sotto il tuo bel cielo tropicale voglio vivere e morire. Sotto il tuo bel cielo tropicale voglio vivere e morire. Donna, quegli occhi di finta Madonna, che tutto tradisce ed inganna, non so scordare. Jamaica, Jamaica, sotto il tuo bel cielo tropicale voglio vivere e morire. Sotto il tuo bel cielo tropicale voglio vivere e morire. Jamaica, Jamaica, Jamaica. Bravo!
sana var. Jamaica, Jamaica. Quando mi sembrava di bruciare sotto il tuo bel sole ardente, sai che mi potevo dissetare presso l'acqua di Doforte. Ma come potrò dissetare l'arsuro di questo mio cuore? Passione d'amore sento bruciare. Jamaica, Jamaica, t'ho lasciato un giorno per sfuggire la sua bocca inaridita. Oggi tu mi vedi ritornare come un'anima per buradan Jamaika'ya məhəbbətlə səsləndi bu musiqi. Əziz tamaşaçılarımız devam edir. Ağlım kəsməyə başlayan anlarda artıq anladım ki, əgər müğənnidə səs varsa, o mütləq Jamaikanı oxuya bilməlidir. Və Jamaikanı oxuya bilməyən müğənnidə səs yoxdur. Uşaq vaxtı belə düşünürdüm və belə düşüncəmə səbəb Robertina Larizzi'nin o unudulmaz ifasıydı. Jamaika doğrudan süper bir əsərdir. Çox gözəl əsərdir. O gün qulaq asıram Robertina Larizzi. Biz uşaq olan, mən uşaq olanda məsələn, qeyri... Üzr istəyirəm bütün musiqi aləminə, musiqiçilərdən və Robertina Larizzi'dən də. Uşaq olanda mənə o adi gəlirdi onun ifası. Amma mən indi oturub bu musiqini, məsələn, hamımız ondan öyrənmişik. Bəli. Yaşından asılı olmayaraq, ən belə böyük sənətkarlardan tutmuş kiçiyə qədər hamısı ondan öyrənir. Bu, əgər kim oxuyub son mahnısını, heç, nəinki o mahnını, başqa musiqiləri də, İtalyan, Neapolitan musiqisini, çoxsunu. Və mən oturub qulaq asıram, deyirəm ki, bu insanda... bunu qeyri-adi bir ifadədə onda. Yəni, bu... Amma qocanın sonra o effekti vermir artıq səsə, çaları dəyişir. Mən çox məyus oldum, çox pis oldum ki, o Bakıya gələndə onun konsertinə cəmi 500 nəfər insan gəlmişdi Respublika Sarayında. Hədər Əliyev adına Respublika Sarayında cəmi 500 nəfər insan var idi onun konsertində. Mən istərdim bir şey öyrənim, burada bizim yadiyyətimiz üçün də maraqlıdır. Rəhimlə əməkdaşlığınız olubdu. Bəli. Hansı mahnıydı? İtirdim mahnısını. İstəyərdim bugün imkan olsa onu da oxuyum. Bugün olacaq. Bütün arzu və istəkləriniz nəzərə alınır. Zahar Əmrəslanov mahnını da oxuyacaq. Niyə indi bu dəqiqə soruşdum onu, mən bilmirəm. Yəqin ki, xaş edir bilir. Rəhim, təşəkkür eləyirəm. O musiqini mənə təqdim eləmişdi. Demişdi ki, bu sənin səsinə uyğun bir mahnıdır. Və mən istəyirəm ki, o mahnını səsləndirəm. Mütləq səsləndirəcək. Zahar, bu Jamaikanın Bosanova versiyası, yəni sonunda ifə etdiyin tərs. Mən bir anlıq hiss elətdirdi ki, caza məhəbbətim var. Çox sevdim. Amma heç vaxt göstərməmişsən. Bilirsiniz, mən ümumiyyətlə... Çətindir mi, yəni bu peşəkar vokalla caz oxumaq çətin bir şeydir mi? Bilirsiniz, məndə çox qəribə bir xüsusiyyət var ki, mən sevmirəm ki, kiminsə bacarmadığım işi, yaxşı, əla bacarmadığım bir şeyi etməyi sevmirəm. Yəni, bu caz belə bir... Amma eksperiment yaxşı bir şeydir, damlaqdan yoldan çıxarır. Biraz böyüdükcə bunu başa düşürəm ki, alınır. Yəni, o praktikayla gəlir caz. Bugün göstərməyəcəyik, oxşar bir şey. Olar eləmək. Caz sayağı Zahar Əmrəslanovdan. Olar eləmək. Nə ola bilər? Nə? Kal oxumuşuq sizin verilişinizdə. Kal, inadına... Ha, kənan dolu. Bilmədim nə dilindədir o mahnına görə çalışdım. İndi ola bilər yəni. Amma ola bilər problem. İndi ola bilər. Əziz tamaşaçılarımız, yeri gəlmiş ki, nömrələri xatladım. 0-999-045. Zəng edin bizə və Zahar Əmrəslanova sözünüz, fikriniz, təklifiniz varsa deyin. Adi tamaşaçıdan irad qəbul edirsən mi? Adi tamaşaçıdan irad qəbul edirsən mi? Yəni, musiqi sabadı yoxdur, musiqi intellektu elə də böyük deyil, amma deyir, filan şey pisti, filan ifaçı pisti. Qəbul edirsən mi belə iradları? Adi tamaşaçı iradı. Əgər onun dediyində həqiqət varsa qəbul eləyərəm. Nə deməkdir həqiqət? Sənə görə bir həqiqət var, mənə görə bir həqiqət var. Yox, biz ona hər halda haqsızlıq eləməyəcəyik. Bizim yanaşma tərzimiz hər halda profesional olacaq.
Tamam. Bəs Zaur Əmirəsanov öz ünvanı hansı bir iradə eşidib mi? Və kimdən? Mən bu yaxınlarda internet vasitəsilə elə Avrovision'ın seçim müsabiqəsi vaxtı bir təşəkkür qəbul elədim öz ünvanıma. Çox gözəl böyük musiqiçilər var. Norveçdə yaşayırlar, Azərbaycanlılar da ailədir, orada müəllimlik edirlər. Mən onlardan təşəkkür eşitdim, yəni yoldaşından özündən. Böyük Qara Qarayevin tələbəsidir. Və mən o iradı adi saymıram da onları, onlar gözəl insanlar idi. İrad olaraq onlar mənə dedilər ki, var idi orada bir nüanslar mənə dedilər. Hansı dedi bizə? Dedi ki, Lyasha Kyopyanga əsərində, Gendelin əsərində, mən kontrtenorla ifa etmişəm onu. Deyir, siz əvvəlini forte başladınız, ortasını piano elədiniz, təzən yenə forte axırda elədiniz. Amma əslində deyir, əvvəl sakit orta. Mən bunu əslində bilirdim, mexaniki olaraq da sadəcə olaraq onu elə alındı. Və mən onlara bildirdim ki... Qəbul etdim o iradı? Bəli, bəli, qəbul elədim. O düzgün, həqiqət olan yerdə, yəni həqiqət... O düzdür, yəni o deyir ki, hər şey... narastayış olmalıdır, yəni az-az artmalıdır, yəni birdən vermədə. O məni əslində istəyib dedi ki, yəni sən öz potensialını sırazı görsətmə, yavaş-yavaş göstər ki, axırda... Çox maraqlı bir məqama toxundum, rast ki, söhbəti klasik ifadan saldınsa, mən də bunu sənin fikir verəmək istəyəcəm. Bax, elə həmin o Gendelin əsəri var, ona qarşı da münasibət bir mənalı deyil. Yəni, hər zaman deyilər ki, onu bəlli bir tembrdə, bəlli bir səs çalarında ifa etmək lazımdır, doğru mu? Eyni ilə də Puccini'nin Nessun Dorma'sında da münasibət belədir ki, bunu qadın vokalçıları oxumamalıdır. Yəni, Nessun Dorma sırf kişi vokalı üçün nəzər tutulub, tenorlar üçün nəzər tutulub. Amma Aretha Franklin bunu çox belə rahat bir şəkildə oxudu və daha sonra da Azərin də qonağımız oldu, onu vurguladı ki, Aretha Franklin oxuyub, mən də oxuyuram. Yəni, bu tipli fikirlər yanlışdır. Razısam mı, Nessun Dorma'nı yalnız kişilər mi oxumalıdır? Bəli, bəli. Niyə? Çünki... Məntiqlə demək, Zaur Əmirəsanov Aretha Franklin'dən ağılı çıxdı. Əstəğfurullah, yox, yox, xeyr. Sadəcə olaraq, bəstəkar onu tenor səsinə yazırsa, yəni Aretha Franklin də Puccini'dən ağıllıdır mı? Yox, sadəcə vakalçıdır. Ağılıdır mı Puccini'dən Aretha? Bu Puccini vurgulayıb mı ki, bunu mütləq tenorla oxusun? Bəli, tenor üçün yazılı bu. Yazılıb başqa da? Məsələn, Paliacci əsəri, Smeysia Paliacci, Nadraz Bito Lübovi, onu qadın necə oxuya bilər? O sözlər yox da xorda, yəni onun qadınına qarşı xəyanət olub, o da qadını da öldürür, o xəyanət edən insanı da öldürür. Sən bilmirsən, elə dövrdə yaşayıb, bugün qadınlar da oxuya bilər, olur. Yox. Məntiqlə. Məntiqlə, hə, indi nə istəyirsən olar, amma ki... Maraqlı bir cavab idi, Aretha Franklin Puccini'dən ağılı da yoxsa yox, onu bilmirəm. Ümumiyyətlə, bu çox mübahisəli bir mövzudur. Məsələn, Köroğlu'nun ariyasını... Qadın oxuya bilmə? Aygün bəylər oxuyub, səhv eləmirəmsə, səhv eləmirəmsə. Məncə də oxuyub, amma orada sözlər, məsələn, düzdür, Aygün bəylər qəhrəmanın ruhunu göstərib ki, özünün ruhu... Yox, yox. Amma musiqidir. Amma sözlərinə görə. Sözlərinə görə. Yenə mübahisə edəcəm. Şövqət Ələkbərova, Tükəzman İsmailova, Sara Qədimova elə mahnılar oxuyublar ki, orada sözlərinə varsan xitab qızlaradır. Gözlərindən tanıram, sən Bakının marazın, təbii ki, Sara Qədimə bunu oğlan üçün oxumub, kişi üçün oxumub. Bəs onda bunu necə çözək, Zaur? Bu da düz, məncə ki, yox, qadının öz mahnısı var. Sözlər nəzər almaq lazımdır. Qadının öz mahnısı var ki, məsələn, durmuşam qapı dalında, məsələn, belə bir sözlər var da. Bəli, bəli. O, məsələn... Yaraşmaz. Yaraşmaz o, biraz. Yəni, kişinin özünə məxsus sözləri var, qadının özünə... Məsələn, elə rəqslər var ki, məsələn, onu ancaq kişilər oynamalıdır. Qoçəli rəqsli qadınlar oynayanda biraz var görünür. Elə rəqslər var, onu qadınlar oynamalıdır. Yəni, hər rəqsin tempuna uyğun... Doğru, doğru, məntiq var, məntiq var, özü də peşəkar bir insan fikirdir. Demirəm ki, razılaşam, amma onun fikrinə hörmətlə. Təşəkkür edirəm. Onun fikrinə hörmətlə. Telefon xəttində daha bir sevilən insan, dəyərli şəxsiyyət Elçin İmanovdur. Alo. Salam. Çox gözlətmədi sizi Elçin müəllim. Salam, Muradik, Azavur, mən səni təsalamlayıram. Ümumiyyətlə, bax, mən qulağa sıram bu sahəsinin müzakirənizə, fikrim badirə saparsın. Bəli. Çox yüksək, deməli, intellektual səviyyədədir. Aretha Franklin'i yada saldırdı, orada Ella Fitzgerald'da. Yəni, demək istəyirəm, Frank Sinatra, bu çox sevindirici haldır, valla. Təşəkkürlər. Bu yaxınlarda Murad'ın qonağı olmuşam verilişdə və mən o dəfə, bilirsiniz, çox mənim belə bir xoş təsir bağışladı ki, mən bu səhəti ki, kəlmə Murad haqqında demək istəyirəm. Utandıracaqsınız. O qədər dünya görüşü gelişdi. Çox sağ olun, Hacım. Mən Murad'ı çoxdan tanıyıram hələ, o bilir də, bir 10 ildir, 10 ildir təsadüf edir bizim tanışdığımız. Bu adam üzərində işləyir, təkmilləşir, heç də məndə şübhə yoxdur ki, bax, onun yazdığı o melodiyalar, onun daxil
o katından gelir. Bak o yüksek intelektle bahen bak böyle güzel, yani bizim müğenniler neye göre müracaat edilir onu? Onu görüyor ki o bugün o zamanın mekana hizmeti yok. O öz yüreğinden geçen o hisleri musiki formasında eli dakik yani tebrik gelir ki bak ikinci meseleye de tokunamayacağım. Müğenni hiç çok nadir hallarda olur ki müğenni mahnını bestekara bir de sevdirir. Bak bu her müğenniye de nasip olmur. Ben istedim o Ravan Keçim Zavra çünkü o benim mahnımı öyle ifa eledi ki valla evde bir hayat yoldaşımda oturup bu gedenden sonra ben dedim ben hiç tasavvur edemirdim ki burada böyle güzel pasajlar edinmek olar dedi. Elbette ona göre de bestekarlar bilirsiniz o müğenniler ki yaşadılar onlar mesela. Onlar her ifada yeniden onlarla doğulurlar. Yeniden bak o mahnı onların böyle uşağı kimi de onu besleyirler ve bu bize inandırıram ki bak ömür verir. Murad beni başa düşer. Bəli, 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 etmem. Yeniden ömür verir. Her dəfə efirdən mənim mahnılarım səslənəndə. Mən yeniden bak o işleri yaşayıram. Var olun. Zavur hakkında mən ne deyə bilərəm ki, Zavur o müğənnilərdəndir ki, hansı ki bəstəkara yaxınlaşanda o yaradıcı yanaşır. O heç vaxt yani demez ki, mənə bak filan stildə, filan üslubda. Yani filan zalırda, filan müğənni repertuarına bütün adam mənə mahnı bəstəliyin. Çünkü eğer müğənni bəstəkarın yanına gəlirsə, o bilir hansı bəstəkarın yanına gəlir, onun dünya görüşünü, onun musiqi yani zövqlərini nəzərə alır. Mən salamlayıram Zauru, mən yani necə deyim, bilirsiniz, indi burada savaddan yani danışmaq istəmirəm. Ümumiyyətlə, hər insan gerek, hər gün öz yani təkmilləşmə yolunu geçsin. Siz mənlə razısınız mı? Doğru, her, doğru. Bu bütün doğru. Sahələrdə olmalıdır. Tək musiqidə yox. Mən bak qulaq asıram. Misal üçün Aretha Franklin. Bu sadəcə bəlkə də elə peşəkar musiqiçilər var ki, onu tanımırlar. Təəssüf. Amma bu verilişə baxıram, deyirəm ki, doğrudan da bu sağ olsunlar onun bax rejissorunu misalərlə tanıyıram, misalərlə çox istəyirəm. Bəli, misalə. Ümumiyyətlə rəhbərliyə sağ olsunlar. Belə yüksək intellektual verilişlər var. Rejissorumuz Qəmər xanım, redaktorumuz İlhan Lalə. Artıq bak o fikir ki var ki, İndi hamımız bilirsiniz, Murad da yaxşı bilir ki, gəlirlər ki, bəsit bir şey lazımdır bizə. Bəli. Bu xalqa çatmır. O sözü necə dilimizə gətirir? Hansı xalqa çatmır? Bu muğamları yaşadan bugünə gətirən həmən xalqa çatmır. Doğru, doğru. Onu təbliğ eləmək lazımdır. Ona görə lider televiziyasına var olsun sizin rəhbəriyə ki, bax belə verilişləri onların mütləq təbliğ eləmək lazımdır. Təşəkkürlər etsin, əlbəttə. İnanıram sizə ki, o verilişə baxan bəlkə də bir 5 nəfərdən ikisi maraqlanar. Heç olmasan maraqlanar. Sağ olun. Minnətdarıq sizə. Çox sağ olun. O qədər ürəkdən danışdınız. Hər zaman ürəkdən çıxış edirsiniz. Hər zaman ürəkdən ifa sözlərinizi çatdırırsınız. Musiqilərinizi ürəkdən yazırsınız. Bax bu ürəyiniz var olsun deyirəm. Elçin İmanovun musiqisini səsləndirəkmi? Böyük zövq olar. Buyurun zəhmət olmasa. Шепчут нежно, нежно сергелин. Нарисован силуэт в огне незнакомки, знакомый мне. Ты ангел мой под небом голубым. И губы шепчут нежно, нежно сергелин. Напишу
Oradan da güzeldir ve ne yakışık diye ele ifaçamız var ki istenilen məqamda canlı oxumaq lazımdırsa bu vəziyyətdən çıxmalılar yox. Bu vəziyyətdən çox yaxşı şəkildə çıxırlar. Mən təbrik edirəm səni İrfan üçün. Və Elçin müəllimi bu musiqisinə görə xüsusi təşəkkürlər. Şur klip var mı? Olacaq mı? Bu mahnıya... Yaya yaxın bir şey fikirləşmək lazımdır. Belə... Hə, hə, yaya yaxın istəyir. Bir məhəbbət var bu musiqidə. Keçən yaya çatdırmadı. Mahnı istəyir. Biri var klip. Belə də vacib deyil mahnı? Mahnıda Bakı ap havası var. Bakının Vostochnaya krasa adlanır. Yəni Bakı, Bakılı gözəl. Yəni Bakı gözəlləri. Bakı şərq gözəli, Bakı gözəli. Mən düşünürəm ki, ən gözəlləri elə Bakıda. Bunu da klipləşdirmək lazımdır. Və əziz tamaşaçılarımız biz indi hal-hazırda reklamlara keçid alırıq. Canlı ifa, canlı səs bizim adımızdır. Bizdən ayrılmayın. Davam edirik əziz tamaşaçılarımız, solaya baxırsınız və canlı ifasında Zaur Əmirəslanov qonağımızdır. Təbriklərimiz var, əməkdaşımız Hüseynin dostu Nizami 33 yaşdan olur, ürəkdən təbrik edirik. Uzun ömür can sağlığı arz edirik və bizim sevimli rejissorumuz Qəmərin çox gözəl göçək bir bacısı qızı var, Nəzrin Balanın. Bugün 8 yaş tam olur. Ürəkdən bütün yaracı heyətimiz adından səhvkarları təbrik edirik və onlar üçün Rəhim Rəhimin yazdığı gözəl bir mahnını elə indi və bu dəqiqə səsləndiririk. Zaur hazırıq, buyurun. Geciktin sen.
gecikti. Sen yine günah özünden anlar. Sen özün özünden bir cama bana. Belki de bilmeden kırdın ödeyeyi. Belki de itildin. Teşekkürler, teşekkürler, minnettarım. Eyvaz mühteşemsen. Olar bir daha söz deyim. Rəhim Rəhimlinin çok güzel bir musiqisini ifa ettiniz. Ömrümde birinci dəfədir ki canlı musiqiçilerle bunu okuyorum. İnanırsınız. Bugün birinci dəfədir ki bunu bütün bu musiqiçilerle... Ama hamısı çok yaxşı da bilir. Mən bugünkü veriş için məşq eləmişsiniz. Çox məşq eləmişik. Ama bu mahnını birinci dəfədir ifa edirəm. Nəzərdə tutulmamışdı bu. Yani bunu mən həmişə Minusovka ile okuyorum. Yani fonogram ya minus okuyorum. Ama bugün... Fərqli oldu, doğru. Sadece olarak siz deyirsiniz, o sizden neyi mən çok sevirəm, bəyənirəm. Bəyənirəm, biraz büyük çıxır. Yani siz kreativliyinizi, musiqi, yani insanların bugünkü gündə tələbatını, yazdığınız mahnılar, gözəl tələbata uyğun o insanı. Mən özüm çok sevirəm şəxsən. Çox. Və uşaqlar, bizim o gözəl musiqiçi dostlarımız da... Çox o tələbə cavab verirlər. Çox kreativdirlər, çox kreativdirlər. İnandırım sizi ki, ilk dəfədir mən həyatımda... belə musiqiçilərə rast gəlirəm ki, bunlar məni məcbur edirlər ki, gedək məşq eləyək. Sağ olsunlar. Qoşduram bütün bu deyilən gözəl sözlərə, həqiqətən hər şey göz qarşısındadır. Əziz tamaşaçılarımız, telefon xəttində daha bir tamaşaçımız var. Biz alo deyək. Alo. Salamlayıram hamınızı. Bu Ceyhun Kərimovdur. Sabahın xeyir Ceyhun. İctimai televiziyanın əməkdaşı, çox sevilən rejissor. Dostumuz. Salamlayıram. Murad ilk növbədə səni. Salam Ceyhun, salam. Davru da salamlayıram. Çox sağ ol Ceyhun. Həqiqətən bugün çox gözəl, dəyərli sənətçimizi çağırmışsınız. Zalın yani sənətindən işinə demək istəmirəm, amma artıq hamıya bəllidir bu. Mən istəyərdim bir şey deyəm ki, istəyərdim Azərbaycan müğənniləri həqiqətən Zaur qədər savadlı, yani öz işini bilən və hər bir janrda oxumağı bacaran bir müğənnilər olsun. Yani Zaur'a istediğin bir mahnı desen Zaur'u her zaman ifa etmiyor. Hakikaten de böyledir.
Həqiqətən də belədir. Bu arada klipiniz də hazırdır. Təbrik edirəm. Gözünüz aydın olsun. Nə vaxt görəcəyik? Sən də bilmirsən. Çoxdan hazırdır. İnşallah yəqin ki, efirlərdən asılıdır. Onun klipini efirə getməyi. Klip hazırdır. Və biz istəyərdik indi Zavurla biz neçə vaxt fikirləşdik. Bu oxuduğu mahnıya da bir klip çəkək. Yəni Rəhmi mahnısından söhbət gedir. Çox xəcalətdir. Onu yandır. Rəhmi yandır. Niyə? Rəhim tələb mi edir? Rəhim deyir, klip mi çəkir? Çünki Rəhim hər kəsə mahnı vermir. Və deyir ki, buna bir rolik, dəyərli mahnıdır. Həqiqə, dəyər, dəyər. Bu mahnıya klip çəkməyə dəyər. Bu mahnıya dəyər, Elçin İmanovun da mahnısını unutmayın. Elçin İmanovun da mahnısını unutmayın, xayiş edirəm. Ona da dəyər klip çəkməyə. Təşəkkür edirəm, Ceyhun, zəng etdiyin üçün. Çox sağ ol, Ceyhun. Çox sağ ol, Ceyhun. Zaur, artıq bir 10 ildən çoxdur ki, peşəkar səhnədəsən. Düzmü dedim? Bəli, bəli. 2001 birdən sayaq Bakı faizi. Özünü reallaşdıra bilmirsən mi bir ifaçı olaraq? Neçə faiz Zaur Əmirasanov reallaşıb? Nəzərə alsaq ki, mən prinsipial olaraq ancaq öz işimlə məşğulam. Yəni, komersiyayla məşğul oluram, amma çox 100% yox. Komersiya da lazımdır. Nəzərə alsaq ki, mən ancaq özümün sevdiyim, yəni balaca bir dairənin, çevrənin sevdiyi bir musiqi ilə məşğulam. Bəli, reallaşdırmışam. Reallaşdırmışam. Bəli, məni istəyən, məni qulaq asmaq istəyən, məni sevən insanlar üçün mən populyarım. Onu biz bilirik, biz məlumiyyətli çox insan sənə tanıyır. Amma kütləvi olaraq yox. Tamam, çox insana maraqlıdır bu dəqiqə, bəlkə də insanlar üçün bu məqam çox önəmlidir. Bu illər ərzində Zaur Əmirasanov nəyi qazanıb, nəyi əldə edib, bəlkə də material şeylərdən gedir söhbət. Səncə? Mən material... Reallaşdırmaq deyəndə əsasən bunu nəzərə tuturam da. Yəni... Keyfi necə deyək? Şükür Allaha, mən həyatımı qurmuşam. Düzmü deyirlər, Zaur Əmirasanovun 5 dənə avtomobili var. 3-ü də olduqca baxalı sport avtomobillərdəndir. 3 dənə idi. Biri dünyasını dəyişdi. Metallamdadır. Bəli, paçti metallamdadır. İndi ikisi qalır. Başqa nələrin var? Nələrim deyəndə ki, yəni özümün həyatını qurmaq üçün, yəni belə... Dəvə deyir, fil deyir. Hə, yəni, yox. Nə arsız aparacaq? Bu yaxınlarda inşallah ailə həyatı gözləyir məni. İnşallah, 2012-ci ildə. Hə, inşallah. Allah qoysun. Yəni ki, laf gecikdimi, sizlər məni qabaqladınız. Qabaqladınız. Allah xoşbəxt eləsin hamını. Amin, amin inşallah. Və mən də, yəni... Ailə qurmaq üçün, ailə ocaq bir ocaq yaratmaq üçün hər şey hazırdır. Çox gözəl. Zaur Əmirasanov, Azərbaycan səhnəsinə kənardan bir tamaşaçı kimi baxsa. Mən bildiyimə görə sən tələbkar tamaşaçısan. Çünki nələrsə bilirsən, müəyyən nəzəriyyələri bilirsən, müəyyən peşəkarlıqdan məlumatın var. Mən belə sadə dedim, əslində pedagogsan. Azərbaycan səhnəsi kənardan necə görünür? Nə dərəcədə peşəkar səslər çoxdur? İndi çox yaxşı görünür. Doğrudan? Niyə? İndi çox yaxşı görünür. Nə olur ki indi? Yəni ki, indi... Sən mi dəyişmişsən, onlar mı dəyişib? Yox, yox, indi zamana uyğun olaraq ifaçılarımızda potensiallarının artırılması gedir, prosesi baş verir. Yəni, bunlar görürlər ki, bu gün yaşamaq üçün, gündəmdə qalmaq üçün, sevilmək üçün artıq zamanla ayaqlaşmaq lazımdır. Yəni? Və siz də məni bugün smokingdə görmədiniz, təəccübləndiniz. Mənim elə geyim tərzimdə ifa etdiyim musiqiyə tam uyğun olmasa da, amma mən də artıq çalışıram ki, sintez olsun. Yəni, mən əgər klasika ifa edirəmsə, musiqini heç vaxt mən dəyişməyəcəm. Musiqi elə musiqidir. Mən həmişə deyirəm ki, klasika elə klasikadır da, onu dəyişmək lazım deyil. Amma heç olmasa geyimdə də olsa, imicdə də olsa dəyişiklik. Kimin inkişafı sənin göz qabağındadır? Deyə bilərsən ki, bu insan həqiqətində mənim gözümün qarşısında inkişaf etdi bir vokalçı kimi, bir ifaçı kimi. Onun inkişafını mən görürəm. At çəkin. Mən bu yaxınlarda ilin mahnısını aldı. Mən çox sevirəm, çox şok, çox doğrudan deyirəm. Mən təəssüratlarım o qədər çoxdur ki, o insanın, o... Dünzailə xanımın o sonuncu mahnısı var, siz də aşağıdan... Sənsiz. Açıldı, ya, sən mən sənsiz. Super, ifasına bax, bir şey yazmışlar. İfası dünya səviyyəsində, super, Dünzailə xanımı... Onun inkişafını vurgulaya bilərsin. İnkişaf deyil, o inkişafdan da artıqdır məncə. Mən çox sevinirəm ki, biz Bakı payızında o vaxt olmuşuq. Sevdə xanımı çox sevirəm. Sevdə Ələkbərzadə. Çox sevirəm onu, çox sevirəm. Ələkbərzadə Yəni, bu insanları mən fəxr eləyirəm ki, doğrudan Azərbaycanımız, nə bilim, çox... Yəni, onlar var, nə yaxşı bir içəyində var. Elnur Hüseynova çox
sevirəm. Avrovision iştirak edir. Bəli, çox. Səslər var, yaxşı səslər var. Yox, haqqı danmaq olmaz, düzgünlüyü danmaq olmaz. Öz yerlərində tuturlar. Yox, çox gözəldirlər, çox. Ona görə yox ki, o bu yaxınlarda mənim haqqımda o da müsbət fikir söylədi. Xeyr, sadəcə olaraq mən həzz alıram bu insanlardan. Yəni, Jazz Center-də gələndə necə gözəl ifaçılara rast gəlirik. Rast qrupu. Rəşad Haşımova təşəkkür edirəm. Onun üzünə də demişəm ki, çox sağ olun ki, belə keyfiyyətli məhsullar istehsal edirsiniz. Biz də buna sevinirik. Çünki bizim də işimiz sırf oxuya bilən insanlarlandır və nə yaxşı ki, onlar var, ara sıra proqramımıza da qonaq gəlirlər. Zaur Əmraslanovdan fərqli ifa eşidəcəyik. İndi bizə muğam imkanlarını nümayiş etdirəcək. Hazırsan mı? Belə. Buyur zəhmət olsun. Yansın dilim ağzımda desem nazını az eylem. Yansın dilim ağzımda desem nazını az eylem. Naz et bana ey sevgili canan bana naz. Əvvəl baxışımda məni heyran elədin sən. Bir incə gülüşlə ürəyim qan elədin sən. Sonra məni bir lütfinə xəndan elədin sən. Kafər qızı axır məni sən ağladın sən. Yansın dilim ağzımda desəm nazını az et. Naz et mənə ey sevgili canan mənə naz et. Yeah.
Aşk olsun. Zaten bu örpeğini bağlamansı benim en sevdiğim mahnılardan biriydi. Agün Bey'lerini ifadına sevdim. Ben xayiş edirəm, elə bu mahnını artık o farklı caz ritimde yok. O milli ritimde olar mı nağarayla? Xayiş edirəm. Balaca bir fragment. Könlümə ətirli. Çok zor, çok sağ ol. Müsaade, Aygün Beyler ne zaman olacak konağımız? Tezgah olacak mı? Buradan onu sabırsızla gözlediğimizi bildirmek istiyoruz ve az tamaşaçılarımız. Biz reklamlara ayrılırız. Bizden ayrılmak kokku.
Bak böyle sanatçılarımız canlı ifalı, canlı musikli programımız sona yetti. Hakikaten ben özüm de bazen ele konaklar olur ki bu saat yarım bir ebediyata okşuyor. Ama ele konaklar da var ki onlar gelende bizim bir saat yarımlık efirimiz sanki bir dəqiqənin içinde geçir. Bu da programın məzmunlu ve maraqlı olmağından irəli gelende. Zar teşekkür ederim. Bütün dünya xalqlarına seyahat ettik. Bütün musiqi ənləriyle tanış olduq ve bütün bunların hamısını canlı canlı ifa ettin. Həmçin öz repertuarından da en güzel mahnıları oxudun. Rəhim Rəhimlidən, Elçin İmanovdan. Çok sağ olun. Mən teşekkür ederim. Çok sağ olun Murat Bey, həmişə ev üyəsi olarak çok məni gülər üzlə, çok güzel istiliklə münasibətlə, güzel enerjiyle kabul edirsiniz. Ve mən de çok size teşekkür ederim, Salih Hanım, sizin bütün yaradıcı heyete teşekkür ederim. Ve bütün lider kanalına teşekkür ederim ki, səviyyə özünü göstereyim. Səviyyə başka şey. Özünü göstereyim. Aziz tamaşaçılarımız, səviyyə başqa şeydir kəlməsinlə proqramımızı bitirmək çox gözəl bir nişanədir. Və son olaraq bir çox insanlar artıq bəlkə də bilir, bəlkə də bunun artıq usanmış, bezmiş insanlar da var ki, mən Antonio Carlos Jobim xəstəsiyəm və Braziliya Bossanovasının dəlisiyəm. Elədirsə, bəzi qonaqlarımız bunu nəzərə alırlar. Ona görə də şəxsən öz adımdan minnətdarımı bildirəm. Rəhmətli Jobimin ruhu şad olsun. Girl from Ipanema səslənəcək Zaur Əmir Aslanovdan. Sadly, how can I
qədər başa səslədim.